bilirsiniz Azerbaycan dilinin birinci mərhələdir. Birinci sual. Onun qəlbinə yol tapa bilmirəm cümləsində neçə nitq hissəsi var? Qeyd edəcəyim sözlərdən neçəsi düzəltmə sözüdür? Namus, qızartı, görüş, alıcı, satış, biqərar. Üçüncü, Samir kitabın evdə masanın üstündə qalıb cümləsindəki mənsubiyyət şəkilçisi olan sözü qeyd edin. Qeyri-müəyyən, yəlik hal bildirən söz birləşməsi yazın. Beşinci, verilmiş cümlədə qeyri-müəyyən, təsirlik hal bildirən söz hansıdır? O, hiddətindən dam oynada bilərdi. Altıncı, dilimizdə neçə açıq sait səs var? Yedinci, tələffüz zamanı lar şəkilçisinin dar kimi tələffüz olunduğu bir neçə söz yazın. Səkizinci, çalışqan sözünün kökü hansı nitq hissəsinə aiddir? Dokuzuncu, verilmiş cümlədə sayın hansı məna növü işlənmişdir? Şəhərə xeyli insan yığılmışdır. Onuncu sual, sonar samitlər hansılardır? On birinci sual, hansı cümlədə numerativ söz işlənir? On damcı dərman döktüm, ikinci cümləmiz, gülün üzərindən damcı düşdü. On ikinci sual, mürəkkəb saylar necə yazılır? On üçüncü sual, bir qeyri-müəyyənlik bildirən əvəzlik yazın. On dördüncü, köməkçi feil vasitəsilə düzələn bir feil yazın. On beşinci sual, verilmiş cümlədə feil hansı zamanda işlənmişdir? Sən dərsindən qaçmısan. On altıncı sual, feilin əmr şəkli neçənci şəxsə aid olduqda feil heç bir şəkilçi qəbul etmir. On yedinci sual, feilin arzu şəklini icrası zamanı hansı sözlərdən istifadə olunur? On səkizinci sual, vacib şəklinin icrası zamanı hansı inkarlığı bildirən sözlərdən istifadə olunur?
18-ci sual. Vacib şəklin icrası zamanı. Özür istəyirəm, təzdən dedim. 19-cu sual. Qonağımız bugün mehmanxanada qalasıdır cümləsində feilin hansı şəkli ifadə olunur? Qalasıdır. Ve sonuncu 20-ci sual. Mən susacağım. Əsərlərini danışacak cümləsindəki feili elə dəyişin ki, feilin şərt şəkli alınsın.